Azərbaycanda koronavirus pandemiyası ilə bağlı sanitar epidemioloji vəziyyət nəzarət altındadır. Report xəbər verir ki, bunu prezident köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hikmət Hacıyev, Nazirlər Kabineti yanında operativ qərargahın brifingində çıxışı zamanı deyib. O bildirib ki, ölkədə dəyişmə tendensiyası mövcuddur. Bu əsasda növbəti addımlar atılır. Xəstəliyə yoluxmamalı nəzarət altındadır. Digər ölkələrin təcrübəsinə əsasən karantinin hallarının uzadılması zəruri olur. Hikmət Hacıyev qeyd edib ki, Ümumdünya Səhiyyə Təşkilatının tövsiyəsinə əsasən karantin rejimi dərhal ləğv olunmalıdır.